Televiziyada mövsüm sonuna az qalmış bəzi sosial verilişlərin bağlanacağı ilə bağlı xəbər yayılmışdı. Bu verilişlər arasında aparıcılığını Zaur Baxşəliyevin etdiyi Bizimlə Sənin də adı hallanırdı. Bugün məlum olub ki, veriliş eyni gündə, eyni saatda və eyni formatda yeni mövsümdə də ekranlarda olacaq. Bu haqda xəbəri aparıcı şəxsi Instagram hesabında verib. Xatırladaq ki, mart ayında bağlanacağı deyilən Bizimlə Sən verilişinin vaxtı azaldılaraq 2 saat yarıma indirilmişdi. Aparıcı bu qərarı rəhbərlikdən özünün xahiş etdiyini deyərək səbəb kimi ailəsinə zaman ayıra bilməməsini göstərmişdi.